Nəqliyyat kommunikasiyalarının açılması, Zəngəzur dəhlizinin işə salınması bu yalnız Azərbaycan və Ermənistan üçün yeni imkanların yaradılması demək deyil, bütün digər region ölkələri üçün də çox böyük əlavə imkanlar yaradır və bu mənada hesab edirik ki, İran İslam Respublikası da çox ciddi töhfə alan ölkələr sırasında olacaq bu layihələrdən və bu da qeyd etdiyim münaqişənin həll olunmasının müsbət elementlərindən biri kimi səciyyələndirilə bilər. Mən tam əminəm ki, bu təbii ki, mətbuat konfransı formatında biz sadaladığımız bəzi regionda yaranmış yeni reallıqlardan irəli gələn bəzi məqamları yalnız sadalayırıq və bu işlər həyata keçirdikcə region ölkələr arasında münasibətlər, normallaşma prosesi davam etdikcə biz daha geniş formada inteqrasiya layihələri, onların daha geniş imkanların şahidi olacağıq.